Real TV'nin efirində Nərgün Adilqızıdır. Qış turizm mövsümünün açılışı ilə əlaqədar olaraq Turizm Agentliyi Şahdağ Turizm Mərkəzinə pres tur təşkil edib və pres tur çərçivəsində Şahdağ Turizm Mərkəzinin Qapalı Səhmdar Cəmiyyətinin sədri Foderich Mark Lieferlə müsahibə də təşkil olundu. İndi mən sizə həmin müsahibəni təqdim edirəm. Hazırda mərkəz sürüşmə zolaqlarının yaxşı vəziyyətdə qalması üçün istifadə edilir. Yerin səthi soyuq olduğundan süni qar üçün çəkilən məsrəflər az olsa da kompleks səbirsizliklə qar gözləyir. Qarşıya qoyulan əsas məqsəd Şahdağı əla bir əyləncə mərkəzinə çevirmək və daha çox turist cəlb etməkdir. Bunun üçün əyləncə mərkəzinin sayı və xidmət çeşidləri artırılacaq. Bunların fonunda keyfiyyət başlıca amil olaraq qalacaq. Kompleksin müştəri potensialına gəlincə isə hazırda turistlərin 50% yerli, 50% isə xarici turistlərdir. Xarici turistlərin sayında isə Gürcüstan və Rusiya öndədir. Bu həftənin sonundan xarici turistlərin sayı artacaq və nəticədə yerli turistlərin sayı ilə balans yaranacaq. Əlbəttə, xarici turist axınında artım gözləyirik. Onu deyə bilərəm ki, otellərin vəziyyəti çox yaxşıdır. Mövsüm hələ indi başlayıb. Bu mövsümün nəticələri haqqında mart ayında cavab verə bilərəm. Ötən il struktur biraz fərqli idi. Buna görə də hələlik heç nə deyə bilmərəm. Biz əsasən 2 oteli idarə edirik. Amma bu ildən etibarən biz 4 oteli və bütün kompleksi idarə edirik. Bu il fəaliyyətin çox yaxşı olacağını görürük və gözləyirik. Biz Şahdağ Turizm Mərkəzini öz nəqliyyatı ilə kiçik bir qəsəbəyə çevirmək istəyirik. Əməkdaşların geyimləri, menecmentin görünüşü və yanaşmaları dəyişəcək. Eyni xidmət səviyyəsini təşkil edəcək. Başqa sözlə, otellərdə xidmət səviyyəsində fərq olmayacaq. Bütün otellərimizdə müştərilərə ən yüksək xidmət səviyyəsi göstəriləcək. Almaniyalı yeni sədr jurnalistlərə müsahibəsində Şahdağ Turizm Mərkəzinin tək qış mövsümündə deyil, ilin bütün fəsillərində turistlərin istifadəsinə yararlı olacağını da bildirdi. Biz buradayıq, ən son məlumatları sizə çatdıracağıq. Odur ki, real olana istinad edin.